Salam hörmətli izləyicilərim, bugün mən çox asan, tez hazırlanan piçenyalar, dadı çox ləzzətli olan piçenyalar hazırlayacağım. Videolarım davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın. Keçək hazırlanmasına, bunun üçün bizə lazım 2 stəkan ələnmiş un, dolu stəkan, yarım çay qaşığı vanil, yarım çay qaşığı qabartma tozu və yarım stəkandan bir barmaq artıq şəkər tozu əlavə edib qarışdırdım bunu. 150 qram yağdır, margarin də ola bilər, fərq etməz. Bunu unla belə qarışdırıram yağı. Əllə belə yoğururam, bu hala düşür. 200 qram kəsmik əlavə elədim. Bunları xəmir halına düşənəcəm, yoğuracam. Baxın, belə bir xəmir alındı. Kəsmin özündə istər-istəməz nəmliyi var və xəmir bu cür alınır. Bunu qoyuram soyuducuya, haradasa bir 20 dəqiqə, yarım saat qalır. Soyuducudan çıxardıram. Bir gündə olur belə. Unluyuram və yayıram. İri bir yuxa halında yayacağım. Baxın, belə bir qalınlıqda. Və kəsirəm. Belə bir kəsirəm. Siz bundan da ensiz kəsib çox çıxa bilər. Bu cür 16 dənə mən kəsdim və belə bururam. Çox rahatdır. Və listə belə yerləşdirirəm. Çox tez hazır olan piçenyada çox dadlı piçenyalar alınır bunlar. Və sobaya qoyuram 170 dərəcədə biraz qızaranacaq pişsin. Baxın, belə bir pişir. Üzərinə şəkər tozu, pudrası əlavə edirəm. Şəkər pudrasını bir az soyana yaxın əlavə olunur. Və soyuyubdur. Kəsək baxaq. Baxın, çox kövrək bir xəmiri var. Dadı çox gözəldir. Kəsmikli olan piçenyalar çox dadlı çıxır. Çox incə, dadlı bir piçenya. Özü çox tez də hazır olur. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.